Növbəti maşınımız Vaz 21 014. İndi sən maşın haqqında məlumat alağın. Salam qardaş. Salam. 2012 ili. Biraz yüngülvari xərcləri var. Qiymət də 8000. Real alıcı olsa nə qədər endirim? Real alıcı olsa 7500. Real. Maşını harada baxa bilərlər? Maşını Gəncədə. Motor karofka nədir? Motor karofka qəşəy ürəyin istəyən heç bir problem yoxdur. Bir dənə şeydir, nədir? Xadaboyunda da yüngülvari problem var. Nömrəsi də yani belə addəlini 1000 manata istəyirlər. Yəni nömrəsi də verə bilərik, nömrə ilə də verə bilərik. Bir dənə də əlaqə nömrəsi gəlsiniz. 077-324-2020. Allah xeyir versin. Sağ ol. Növbəti maşınımız Chevrolet Cruze LT'dir. İndi isə maşın haqqında məlumat verim. Maşınımızın ili 2011-ci illi. Qiyməti 12,5-dır. Real alıcı olsa endirim var. Motor da 1.4 turbo motordur. Əla vəziyyətdədir. Bir dənə də əlaqə nömrə istəyirəm. 070-883-60-10. Maşına da Gəncə şəhərində baxa bilərsiniz. Allah xeyir versin. Növbəti maşınımız Mercedes Y240. İndi isə maşın haqqında məlumat alağın. Salam qardaş. Salam əleyküm. Zəhmət olmasa maşınız haqqında məlumat verərsiniz. Maşınımız 2.8 motordur. Heç bir problemi yoxdur. Biavraz motordur. 2099 modeldir. Heç bir vuruğu, çürüyü, pası yoxdur. Harada istəsəniz yoxlatdıra bilərsiniz. Hər bir xərcində cavabdır özümə. Qiyməti neçədir? Qiyməti 14.000 deyirəm. Cüzi indirim olacaqdır. Bir dənə də əlaqə nömrəsi istəyirsiniz? 055-355-4386. Maşını harada baxa bilərlər? Gəncə şəhərində, Samux rayonunda, harada istəsə baxa bilər. Özüm Samuxda yaşayıram, yəni Gəncəyə də gələ bilərəm, baxmaq istəyirəm üçün. Allah xeyir versin. Sağ olun. Növbəti maşınımız Honda'dır. İndi isə maşın haqqında məlumat verim. Maşınımızın ili 2004'dür. 3.5 motorla. Qiymət də 16.300'dir. Real alıcı olsa indirim var. Maşına Gəncə və Samuxda baxa bilərsiniz. 055-816-03-51. Allah xeyir versin.
Növbəti maşınımız Lada Kalinadır. İndi isə maşın haqqında məlumat alağın. Salam qardaş. Salam. Zəhmət olmasa maşınınız haqqında məlumat verərsiniz. Lada Kalina 2006 1.6 motor, 0.15 motoru. 500 qorusdur. Motor korobka əla vəziyyətdədir. Periodok yaxşı, kraska yaxşı, salon yaxşı, təkərlər yaxşı. Qiyməti neçədir? 7000-ə deyirəm. Real acı olsa nə qədər endirim var? 6-8-ə verərik. Maşın harada baxa bilərlər? Gəncədə. Bir dənə də əlaqə nömrəsi? 050-338-33-63. Allah xeyir versin. Sağ ol qardaş. İli 99-cu ildir, 2000 model. Qiymət də 13800-dür. Real alıcı olsa indirim var. Maşına da Gəncə şəhəri və Samux rayonunda baxa bilərsiniz. Motor da 2 motordur. Bir dənə əlaqə nömrəsi deyirəm. 055-816-03-51. Allah xeyir versin.